Nikos ayağı dostunun qəzada öldüyünü öyrəndi. Təsirli paylaşım. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi blogger sosial şəbəkələrdə Nikos ayağı kimi tanınan Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə Heydər Əliyev prospektində yük maşınına çırpılıb. Nəticədə avtomobildə olan Nicat Şakirlinin dostu gənc şəhər sakini 1996-cı il təvəllüdlü Ruslan Məmmədov ölüb. Sürücü Nicat Şakirli və Fəxri Rüstəmov təbibin tabeliyindəki tibb müəssisələrinə təxliyə olunublar. Milli Az RTV-yə istinadən xəbər verir ki, Nikos ayağının vəfat etdiyi dostu Ruslan Məmmədovla bağlı təsirli paylaşım edilib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Sən ölmədin, mən öldüm. Sənə bir məzarı qoymadılar, amma ruhən cismən də sənləyəm hər zaman. Əzizim, bilirəm ki, ruhun mənimlədir, övladınladır. Sən bizi öz cənnətində seyr edirsən. Xoşbaxtam ki, sənin kimi yol yoldaşım olur. Peşman deyiləm, heç bir zaman əvvəl də bilseydim ki, belə bir hadisi olacaq. Yenə də səninlə acılı, sevinçli yol yoldaşı olacam da, sən ölmədin ki, sən cənnətdən gəlmişdin. Heç bilmirəm bu şəkildə necə təsəlli ala biləcəm Ruslanım, can yoldaşım. Cismən olmasan da hər zaman mənimlə ruhən birgə yaşayacaqsan. Əbədi həsrətimsən Ruslanım. Sözü gedən paylaşımı sizlərə təqdim edirik.